مفهوم. مهمة. مهمة. جان مهمة جان. مهمة. Toyuq qızartmışam. Gəl gedək yeyək. Məhəmməd və Züleyxanın səhnəsi kimi tanınan dialoq 1963-cü ildə Astara rayonunun Ərçivan qəsəbəsində bu həyətdə inşa olunan ləmdə çəkilib. Bir əsrə şahidlik edən 112 yaşlı tarixi ləmin tikintisində sementdən deyil, yumurta sarısından və küldən istifadə olunub. Üzərindəki taxtalar isə bir-birinə mismarsız bərk edilib. Mədəniyyət Nazirliyinin qeydiyyatı aldığı ləm hazırda tarixi abidə kimi qorunur. 18-19-cu əsrlərdən qalan bu cür tikillərə daha çox Astara, Lənkəran və Masallı rayonlarında rast gəlinir. Vaxtı ilə təkcə Ərçivanda 40-dan çox ləm olub. Sonradan isə baxımsızlıq ucubatından bu ləmlərin əksəriyyəti sıradan çıxıb. Müzik